İmişlidə kollektor drenaj kanallarının qazılması və təmizlənməsi işləri mütəmadi olaraq nəzarətdə saxlanılır. Mərkəzi Muğan Kollektorların İstismar İdarəsi tərəfindən hazırda təsərrüfat daxili və daşıyıcı kollektorlarda işlər həyata keçirilir. Kənd təsərrüfatı məhsullarının daha keyfiyyətli becərilməsi, o cümlədən əkinə yararlı sahələrin şoranlaşmasının qarşısının alınmasında məlum olduğu kimi kollektor drenaj sistemləri mühüm əhmiyyətə malikdir. Elə bu məqsədlə Aran rayonlarında mütəmadi olaraq lildən təmizlənməsi və hidro qurğularının cari və əsaslı təmiri işləri yerinə yetirilir. İmişli rayonunun kənd təsərrüfatı geniş vüsət alan rayonlar arasında yer aldığı üçün sözü gedən işlərin mütəmadi görülməsi nəzərdə saxlanılır. Bu da öz növbəsində quru sular ötürülməsində mühüm əhmiyyətə malikdir. Bundan başqa, təsərrüfatlar arası kollektorlarda da işlər aparılır. K4, K3 kollektorlarında da təmizlənmə işləri davam etdirilir. İdarədən verilən məlumata görə, cari ildə də kollektor drenaj sistemlərinin əkin sahələri üçün lazımı səviyyədə xidmət göstərməsi, plan üzrə işlərin yerinə yetirilməsi nəzərdə tutulub. Əsas məqsəd, yüksək keyfiyyətli məhsulların əldə edilməsi və torpaq münbitliyinin təmin edilməsidir. İmişli rayonu ərazisində 26.500 hektar melorasiya olunmuş torpaqlarda 1490 km drenaj və kollektorlar sisteminin istismarı ilə məşğuldur. Təsərrüfatlar arası kollektorlarda lildən təmizləmə və hidrotexniki qurğuların təmir işləri aparılmışdır. Belə ki, 2020-ci ildə K4 kollektorunda da bir ədəd dəmir beton konstruksiya ilə aşırımlı körpü əsaslı təmir olaraq istifadəyə verilmişdir. Gələcəkdə də dövlətimizin plan və tapşırıqlarını kollektorumuz adına söz verirəm ki, layiqincə yerinə yetirəcək. K3 kanalının qazılması bizim kəndin ümumi torpaqlarının, belə deyək ki, münbütlüyünün qorunması üçün çox faydalı bir işdir. Əlavə olaraq bir şey də deyim ki, bəli, bu kəndin, bu kollektorun qazılması kənd arasında olan, pay torpaqlarının arasında olan qurum sularının çəkilməsi üçün şor kollektorların gəlib buna birləşməsi çox faydalı bir işdir. Cəmilə Nəsirqızı, Aydın Yavərzadə, Dünya TV.